Biz fitoplankton screen ambassador. Beynəlxalq yaşıl Dem Azərbaycan Festivalı 2024-ün yaşıl səfirləri. Greensoft 2024 VDX kateqoriyası üçün gələcəyin yaşıl şəhərləri mövzusunda rəsm çəkdik və tullantı materiallarından kompozisiya hazırladıq. İlk öncə mövzu ilə bağlı eskizlər hazırladıq. Yaşıl dünya ilə bağlı mövzu olduğu üçün ekoloji, qlobal problemlərə toxunmağı və vacib bir mesaj ötürməyi də lazım bildik. Mərkəzdə çiçəkli yaşıl dünya əks olunub. Dünya ətrafında insanlar yallı şəklində əl-ələ verərək həmrəyli nümayiş edirlər. Bu insanlar Qobustan qaya üstü rəsimlərdə əks olunan insan silüetlərdir. Onların simvolizə etdiyi məna əzəldən bəri dünyanı qorumaq və gələcək nəsilləri ən gözəl şəkildə ötürməyi ifadə edir. Bu insan silüetləri əllərində plastik şişə ilə rəsm edilib. Bu isə o deməkdir ki, indi həyatı plastiksiz düşünmək olmur. Lakin onları sıfır tullantıya, tullantı isə dəyərə çevirmək olur. Yuxarıda külək günəş enerjisi ilə gələcəyin yaşıl şəhərləri təsvir edilib. Rəsmin aşağı hissəsində məhz plastik, tipi tullantı, salafan paketlərin səbəbi ilə yaranan zərərlər, fəsadlar əks olunmuşdur. Lakin yer üzündə oksigenin 90%-ını sualtı canlılardan, su yosunlarından, fitoplanktonlardan əldə etdiyimiz üçün biz onları mühafizə etməliyik. Layihəmizi isə müxtəlif tullantı materiallarından hazırladıq. Plastik qapaqlar, plastik şüşələr, polisilen paketlər, kəsilmiş kiçik rəngli kağız parçaları və s. istifadə etdik. Şəffaf dərman kasetlərindən isə gözlər düzəltdik. Layihəmiz sualtı aləmi əks edir. Əsas obraz insan və balıq vəhdətindən yaranmış su pərisidir. Bu obraz mifolojidir, həm də bizim qarşılıqlı olaraq yer üzündə bir döngü içində olduğumuzu simvolizə edir. Layihəmizdə olan xərçəng və sualtı obrazlar da müxtəlif tullantılardan hazırlanmışdır. Su pərisinin pulları plastik qaşıqlardan, saçları plastik kisələrdən, gözləri isə plastik dərman kasetlərindən hazırlanmışdır. Dəniz suları və yosunları isə rəngərəng polietilen paketlərdən yapışdıraraq hazırladıq. Gəlin Yaşıl Dünya naminə sularımızı plastiklərdən, hər çeşid tullantılardan, çirklənməkdən qorumaq, mühafizə etmək naminə həmrəy olaq. Axı onlar bizə nəfəsdir.